İzləyicilərimizdən sual ünvanlanır. Qızılgülün üzərində həşəratlar varsa biz nə etməliyik? Hal-hazırda Qızılgül kolunun cavan pöhrələrinin üzərində bit var. Buna mənə də deyirik. Əsasən el arasında bit mənə deyirlər. Mütləq vaxtı-vaxtına mübarizə aparmaq lazımdır. O bitləri, mənələri mən sizə göstərirəm. Gördüyünüz bitlərə qarşı, mənələrə qarşı mütləq dərman tətbiq etmək lazımdır. Hələ yeni gəliblər. Bu il mənənə çox olacaq. Ona görə vaxtı-vaxtında indidən başlayaraq 7 gün, 10 gün, 15 gün arayla mütləq dərman çirəməsi aparmalısınız. Dərman hazırdır. Biz dərmanı tətbiq edirik.